Allah'ı məzuniyyətə göndəriblər. Hurilərlə cənnətə göndəriblər. Əgər yalan danışıramsa halə bax. Gör nə gündüyük. Niyə görmür Allah? Tində təsbih əlində mal satanlar, patenti ilə villada tox yatanlar, sosialı ancaq alır işləyənlər, dəmir yığıb satır işləməyənlər, dayanacaqda nömrə verib qızlara, mindirirlər Hyundai-ya, Lexuslara, 20 min verib müdür keçənlər, qanımızı damcı-damcı içənlər işçilərin kartına sahib çıxır. Büdcədən onlarla məvacib çıxır. Məktəbi qurtardın institut, buyur. Bir kəsirə 50 manat tas qoyur. Günəşdən Avropa evinə tok çəkir. Bizdəki gənclər hələ TikTok çəkir. Allahı məzuniyyətə göndəriblər. Hurilərlə cənnətə göndəriblər. Efirdə xoş qədəm tutub gözümüzü. Bir o qalıb ki, axtaraq özümüzü. Elə ki, ləyaqət bürüyür aləmi. Lüt oynayanlar dəyişir gündəmi. Qeyri-legal sələm verən Hacı xanım. Batsın istəyir ki, Azərbaycanım, işıq yoxdur bir həftə qonşusunda, Məşədi Kərbəla Hacı arzusunda, şairi deputat olmaq istəyində, yönəldir alçaqlığa dəstəyində, yalaqlanan nazı nimət içində, doğru deyənlər səfalət içində, cah kredit, cah da tükan borcları, cah kommunal, cah da uşaq paltarı, Cah toya 100 manat, hüzrə 40 manat, 8 mart sevgililər günü babat, var hünərin xəstəxanaya gir hələ, 100 manatın da belə getdiyi belə, çox işləyib az qazanan millətim. Bundan ibarətdir mənim söhbətim. Birləşə bilməsük, getmişük kütə. Bu ölkədə güllə atır ilk itə. Ailə olmasaq, yumruq olmasaq, gələcəyimiz zülmətə qərq olunacaq. Öz əlimizdədir öz yaşantımız. Anlayın artıq, satılıb tanrımız. Allahı məzuniyyətə göndəriblər. Hurilərlə cənnətə göndəriblər.